Hər vaxtınız xeyir, əziz və dəyərli müəllimlər. Sizinlə bu gün 22 mart 2022-ci il tarixində olan sınağımızı zəhnə baxacağıq. 1-ci sualdan başlayaq. İpin 4/3 hissəsini kəsdikdə orta nöqtəsi 12 metr yerini dəyişdi. Orta nöqtə yerini neçə metr dəyişirsə, deməli ipdən orta nöqtənin yeri dəyişməsinin 2 misli qədər kəsmişik. Yəni orta nöqtə 12 metr yerin dəyişibsə, kəsiklər isə bunun 2 mislidir. Yeribdən yəni, 24 metr kəsmişik. İpinə kəsilən hissəsi 4/3-dür. İpin 4/3 hissəsini kəsmişik, bu da 24 metr eləyib. Onda ipin uzunluğunu tapa bilərik. 4/3 hissəsi 24 ilə ədədi tapaq. Hissəsinə görə ədədi tapanda həmin ədədi hissə göstərən ədədə bölürük. Yəni 24-ü bölürük 4/3-ə. Bu da eləyir 24 * 3/4. 24-ü 3-ə bölsək 8, 8 dəfə 4-ü 32. İpin uzunluğu 32 metr imiş. İlk öncə uzunluğunun, yəni 32-nin 1/4 hissəsini tapın. 32-ni vuracağam 1/4-ə, olacaq 8. 1-ci sualda cavab A bəndidir. 2-ci sual. Sonaya ilə Pərin bu günkü yaşları cəmi 32-dir. 2 nəfər adamdır. Sonaya və Pəri. 2 nəfərin yaşları cəmi 32-dirsə, birinə x desək, digəri olur 32-x. 4 il dən sonra Pərninin yaşının Sonanın yaşına nisbəti 1/4 kimi olacaq. Pərninin 32-x yaşı var hal-hazırda. 4 ildən sonra onun yaşı 4 vahid artacaq. Yəni 32-x-in üzərinə 4 gələcək. Pərninin yaşı olacaq 36-x. Sonanın x yaşı var. 4 ildən sonra Sonanın yaşı 4 vahid artacaq, olacaq x+4. Sonanın yaşının Pərninin yaşına nisbəti, nisbəti gəlin bölünməsi bərabərdir 1 bölünsün 4 kimi olacaq. 1 bölünsün 4-ü kəsrnə yazıram. 1 bölünsün 4. Və bunu tənasıb kimi çarpaz vururam. 4-ü vururam 36 - x-ə. 4-ü 36-ya vurdum 144, çıx 4x-ə vursam 4x. Bərabərdir. 1-i çarpaz vururam x üstəgəl 4-ə. Olur elə x üstəgəl 4. Buradan 5x = 140, tənliyi həll etsək 5x = 140 x = 28. Sonanın yaşını tapın. Sonanın x yaşı var idi, x də 28 tapışıq. Doğru cavab 28, D variantı. 3-cü sual. Bağda 2 nəfərin 9 günə əkdiyi ağacı, deməli 2 nəfər ağacları 9 günə əkilsə 6 nəfər deyir, neçə günə əkəz? 6 nəfər x günə. Tənəsubu qurduq. Test və ya düz mütənasib olduğuna baxaq indi. Fikir verin, adamların sayı 2 nəfərdən 6 nəfərə qədər qalxıb. Deməli, adamların sayı artıb. İndi zamana baxaq. Təsəvvür edin ki, 2 nəfər, tutaq ki, 100 dənə ağacdır. Yə 10 dənə ağac fərqi yoxdur, tutaq ki 100 dənə ağacdır. 2 nəfər bunu bu ağacları 9 günə əkir. İndi həmin ağacları, eyni ağacları 6 nəfər neçə günə əkir? Fikir verin, ağac əkənlərin sayı artdı. Daha çox işçi gəldi. Bunlar həmin o 100 dənə ağacı daha tez əkib qutararlar. Çünki işçi qüvvəsi artıb, zaman azalacaq. İşi tez görəb qutaracaqlar. Zaman nə olacaq? Azaltdı. Baxın, bir tərəf artanda, digər tərəf azalırsa, buna tərs mütənasib kəmiyyətlər deyirik. Tərs mütənasib kəmiyyətlərin hasilləri bərabərdir. Yəni bunlar qarşı-qarşıya vurulur bu formada. 6 * x bərabərdir 2 vurulsun 9. Buradan 6x = 18 x = 3 günə gəcəlməz. 6 nəfər deməli alacaq 3 günə gəlir. D variantdır. Turist birinci gün yoğun işləvdir hissəsini, ikinci gün yolun 8/5 hissəsini, üçüncü gün 60 kilometrə qədərə ünvanə çatdı. Bütün yola məxrəcdə 3-dən 8 görürəm. 3-dən 8-ə ortaq məxrəc 24-dür bütün yola 24x deyirəm. O zaman bütün yoldan 24x-dən gedilən yollar çıxıram. Axıra deyir ki, ünvanə çatdı, yəni yol bitdi, bərabərli 0 qoyacam. 24x-dən çıxıram. 1-ci gün yolun 1/3-ün gedib. 24x-in 1/3-i 8x eləyir. Çıxılsın. 2-ci gün deyir, qalan yolun 8/5-in gedib. Qalan yol 24x-dən 8x çıxanda qalan yol 16x-dir. 16x-in 8də beşi, 16x-i 8-ə bölüb 5-ə vurun. Eləyir 10x. 2-ci gün 10x gedib. 3-cü gün 60 kilometrə gedib, çıxaq 60 və ünvanə çatıb. Ünvanə çatıbsa bu adamın yolu qalmayıb. Yolu qalmayıbsa bərabərdən sonra 0 yazmalıyıq. Bərabərdən sonraya həmişə qalan yolu yazırıq. Yol da qalmayıbsa, deməli yol bitib, bərabərdən sonra 0 yazmalıyıq. Tənliyi həll etsək El 24x - 8x - 10x olar 6x = 60 x = 10. x 10dusa bütün yolu soruşsa 24-ü vururam x-ə, yəni 10-a. Olar 240. Bütün yol 240-dır. 1-ci gün gedilən yolu soruşursa. 1-ci gün yolun 1/3-i getmişdi. 240-ın 1/3-ünü tapıram. 240-ı vururam 1/3-ə. 240-ı 3-ə böldüm 80. 80 dəfə birdirm 80. A bənd bədə halıya bilərdim və ya qədə x 10dusa birinci gün getdiyi yol baxım 8x idi ikinci gün 10x idi üçüncü gün 60 idi məndən birinci gün gedilən yolu soruşursa birinci gün getdiyimiz yol 8xdir 8i vuraram x-in qiymətinə 10a yenə də cavab 80 eləyir yenə də a bəndidir 5-ci sual indi saat 01:00dur 73 saatdan sonra saat nə olacaq? Bunu bir neçə yol ilə həlləyə bilərəm. Baxın, bu saatı, bu dəqiqəni göstərir. Saat 1-dir. 1-in üzərinə 73-ü gələrəm. Olar saat 74, amma bizim 74 saatlıq sistemimiz yoxdur. Saat 24 saatlıq sistemləşdir. 74-ü 24-ə bölərəm. 3 dəfə düşər, qalıqda 2 qalır. Qalıq, qalıq saatı göstərir. Saat deməli 200-dür. 1400 yox ha. Deyirsən mənim 14-də idi. Xeyr. 0200. C bəndidir. Başqa bunu necə eləyə bilərdik? 73 saatı 24-ə bölərdim. 73-ü 24-ə bölərdim. Qalıqda 1 qalardı. Həmin bu 1 qalığı 1 saatın üzərinə qələrdim. Saat olardı 2:00-nı. Yəni bir neçə fərqli yolla eləmək olardı. Yenə cəybəndir. Düzbucaqlının uzunluğu kvadratın tərəfi ilə eynidir. Kvadratın perimetri 36 sm olarsa, kvadratın perimetri 36-dilsə Orda 36-nı 4-ə bölürəm. Kvadratın tərəfi 9-dur. Düzbucaqlının uzunluğu kvadratın tərəfi ilə eynidir. Kvadratın tərəfi 9-dursa, düzbucaqlının da uzunluğu 9-dur. Düzbucaqlının sahəsi 54 kvadrat santimetrdir. Düzbucaqlının enini bilmirəm, nəcədir? Eni x-dir. Bilirik ki, düzbucaqlının uzunluğunu eninə vuraanda bizə sahəni 54-ü verir. Buradan x = 54-ü 9-a, 6. x 6-dırsa, düzbucaqlının eninə x demişdim. Yenidən 6 ilə işarələyirəm. Düzbucaqlının eni 6, uzunluğu 9. Düzbucaqlının perimetri nə qədərdir? Düzbucaqlının perimetrini tapanda eni ilə uzunluğunun cəmini 2-yə vurmaq lazımdır. 6 ilə 9-un cəmi 15, 15-i 2-yə vuranda olar 30 sm. E variantı. Bərabərlikdə x-in mümkün qiymətlərinin sayını tapın. Deməli, x-i ətrafalarını azad eləmək lazımdır. Əvvəlcə vur 2-yə görə böl 2. 2-dən azad edib, vur 2-dən azad edəyirik. Sonra baxın burada -2 var. -2-dən üstə -3 var. -3-dən azad olmaq üçün üstə 3. Üç. Deməli hər tərəfi 2-yə bölüb üstə 3 gələcəm. Başlayırıq. 42-ni 2-yə bölüb 21 üstə 3 geldik. 24 > x. Vur 2-nin çıxı üstə ixtisara gedib. > 1 də 6-nı. Bax bu 6-nı 2-yə bölürük, 3 üstünə 3 gəlirik 6 x 6 ilə 24-ün arasındadır. Fikir versənsə yanında bərabərlik şərtləri yoxdur. Böyük bərabərli deyil, sadəcə böyükdür. O zaman 6 ilə 24-ü götürmür. 6-dan 24-ə doğru irəliləyəndə ilk ədədimiz 7-dir. 24-ə çatmamış sonuncu ədədimiz 23-dür. x-in mümkün qiymətlərini say tap deyir. 7-dən 23-ə qədərki ədədlərin sayını tapanda sonuncu ədəddən ilkin ədədi çıxıb 23-dən 7-ni çıxıb mütləq axırda üzərinə 1 gəlmək lazımdır. 23-dən 7 çıxsaq 16, üzərinə 1 gəlsək 17. Doğru cavab C bəndi 17. 1932-ci ilin fevral ayının 21-i şənbə gün olarsa, eyni ilin may ayının 13-ü həftənin hansı günü olar? Biz fevral ayının 21-indən may ayının 13-ünə kimi neçə gün var? Əvvəlcə günlərin sayını tapaq. 1932-ci ildə fevral ayı 29-undandır. Hansı ilin son iki rəqəmi 4-ə bölünürsə və ya sonu qoşa sıfırla bitirsə, həmin ildə fevral ayı 29-undan olur. 1932-nin son iki rəqəmi 32 4-ə bölünür. Deməli fevral ayı 29-undandır. Fevral ayının 21-indən 29-una kimi 29-dan 21-i çıxırıq, 8 gün fevral ayından qalıb. Fevraldan sonra mart gəlir, mart 31-indəndir. Martdan sonra aprel gəlir, aprel 30-undandır. Mayın 13-ünə kimi istəyirsə 13-cü gündə maydır. Bu günləri cəmləyək. 8, 30, 31, 13. Hamsını cəmləsək olur 82 gün. Axırda aldığımız 82 günü mütləq 7-yə bölməliyik, çünki bir həftəmiz 7 gündür. 11 dəfə düşür, qalıqda 5 qalır. Bizə əsas qalıq lazımdır. Qalıq 5-dir. İndi bu 5 qalığı şənbə gününün üzərinə gələyək, yoxsa çıxaq. Zaman olaraq gələcəyi soruşursa, üzərinə gəlirik. Keçmişi soruşursa, çıxırıq. Bizə fevral ayının 21-in verilib, şənbə. Həminli may ayının 13-ü gələcəkdəki zamanı soruşur. Gələcəkdəki zamanı soruşursa, şənbər gününün üzərinə 5 gün gəlirik. Şənbə gününün üzərinə 1 gün gəlsək bazar, 2 gün gəlsək bazar ertəsi, 3 gün gəlsəniz çərşənbə axşamı, 4 gün gəlsək çərşənbə, 5 gün gəlsək həftənin cümə axşamına düşür. Yəni B variantı. 8 5 1 0 6 rəqəmlərindən istifadə etməklə rəqəmləri təkrarlananmayan neçə 2 rəqəmli ədəd düzəltmək olar? İki rəqəmi deyilsə iki rəng mərtəbə qoyuruq. Təhlik və onluq mərtəbə. Əvvəlcə onluq mərtəbəni doldurmalıyıq. Onluq mərtəbəyə bizim 4 dənə seçimimiz var. Onluq mərtəbəyə 8-i yaza bilərik, 5-i yaza bilərik, 1-i yaza bilərik və 6-nı yaza bilərik. 0 ədədin əvvəlində işlənə bilməz. Ona görə 4 dənə seçimimiz var. Baxın, bunların sayını yazırıq. 1 2 3 4. 4 dənə seçimimiz var. Onluq mərtəbəyə yazdım 4. İndi rəqəmləri təkrarlanmayan dediyinə görə yazdığımız rəqəm təkrar olunmadı, olunmamalıdır. O zaman bu rəqəmlərdən hansısa birini silməliyəm, ya 8-i, ya 5-i, ya 1-i, yaldır, fərqləmir. Dördündən birini silməliyəm. Hansız isə siz silə bilərsiniz. Mən artıq 6-nı sildim. Deyirsiz müəllim, bəlkə mən 1-i silmək istəyirəm, olar, bəlkə müəllim 5-i olar, bəlkə 8-i olar. Fərqləmir, hansısa birini silməlisiniz. Artıq 6-nı sildim, artıq seçməyə iştirak edə biləcək. Təkliş mərtəbə üçün Artıq bizim 4 dən seçimimiz qaldı. Ya 8, ya 5, ya 1, ya 0. 0 ədədin əvvəlində işləna bilməsə də, ədədin ortasında və sonlarında işləna bilər. Təhlük mərtəbə üçün 1, 2, 3, 4 dəfə seçimimiz qaldı. Və axırda bu seçimlər mütləq bir-birindən vurulmalıdır. 4 dəfə 4-ün 16. Doğru cavab 16, E bəndidir. Əgər rəqəmləri təkrarlanmayanı yox, təkrarlanan desəydi, onda heç nə silməyəcəkdi. 4 vurax 5 olacaqdı. Amma təkrarlanmayəndə deyəninə görə rəqəmin hansını birin silməliyəm. Ədədin yüzlük və onluq mərtəbə vahidini 5 vahid artırıb, minlik və təklik mərtəbə vahidini 1 vahid azaldılar, ədəd necə dəyişdi? Bunu iki yolla eləmək olar. Biri qiymət qoyub eləmək, bunu sizə öyrətmişəm. İkinci yol da demişəm, amma ikinci yola gedəcəm, çünki ən rahat yol odur. Ədədin yüzlük və onluq mərtəbə vahidini 5 vahid artırdılar desə, baxın, yüzlüyü 5 vahid artırdılarsa, 100-ü vururam 5-ə elə 500 artırdılar deyəndə görə qabağına müsbət. Sonra onluq mərtəbəsində 5 vahid artırdılar. O zaman 10-u vururam bax onluq dediyinə görə 10-u vururam bu 5-ə eləyir 50. Artırıb sözünə görə müsbət 50. Yəni üstə gəl 50. Davam eləyirik. Millik və təklik mərtəbə vahidini bir vahid azaldılar. Deməli, milliyi bir vahid azaldılarsa 1-i vururuq 1-ə eləyir 1000. Azaldılar sözünə görə çıx Artırdılar olsa üstə qəmini olardı. Təhlükə mərtəbə 1-də bir vahid azadlar. O zaman təhliki, yəni biri vururam bax bu 1 bir vahidə, biri birə vururam eləyir biz, azadlar sözünə görə çıx bir. Alırıq 500 üstə qəl 50 - 1000 - 1. 500-ün üstünə 50 gələndə olur 550. 550-dən 1000 çıxanda olur Mənfi -450. Mənfi -450 - 1 olur -451. Baxın, əşyun cavabımız Bu, mənfi alındı. Bu -451 o deməkdir ki, ədədimiz 451 vahid azalıb. Müsbət olsa, deyərəm 451 vahid artıb. Cavabımız 451 vahid azalıb. Bizə nə deyir? Bizə deyir ki, neçə vahid dəyişdi? Azalmanı, artmanı soruşmur. Deyəcəm 451 vahid dəyişdi. A bənd. İndi variant dördə ola bilərdi. 451 vahid artdı, 451 vahid azaldı. Mən 451 vahid azaldığını seçəcəydim. Amma artmasının və ya azalmasının soruşmur. Sadəcə deyir ki, neçə vahid dəyişdi. Biz də deyəcəyik 451 vahid dəyişdi. A variantı. Bu qədər, əziz müəllimlər. Sona kimi səbrdən izlədiyiniz üçün hər birinizə minnətdaram. Başa düşmədiyiniz nə səbir e, sual olanda onlayn dərlər bölməsində bildirin. Və ya hətta WhatsApp qrupumuzdan yazın, mən dərhal cavablandıracağam. Sağ olun, sağ olun. Mən qalacam.